Şəhid ailələri, onların övladları hər kəs tərəfindən, istər böyük, istər kiçik, hər bir Azərbaycan vətəndaşı tərəfindən diqqət və qayğı ilə əhatələnir. Fireland Production bu dəfə daha bir şəhid övladını sevindirdi və qurumun təşkil etdiyi tədbirdə şəhid oğlu arzusunu dilə gətirdi. Belə ki, şəhid övladından ad günündə gözlənilməz arzu. Vətən müharibəsinin qəhrəman şəhidlərindən olan Elşən Musayevin övladı Hüseyn ad gününü Fireland Production-ın təşkil etdiyi tədbirdə digər şəhid övladları ilə bərabər qeyd etdi. O öz arzusuna dilə gətirərək hər kəsin üzündə təbəssümə səbəb oldu. 9 yaşı tamam olan Hüseyn ən böyük arzusunun polis olmaq və Vilayət Eyvazovla görüşmək olduğunu bildirdi. Mən istərdim ki, tortumu şəhid general Polad Həşimovun anası Səmaya ana ilə birlikdə kəsim. Mən istəyirəm ki, böyüyəndə polis olum və Vilayət Eyvazovla görüşüm. İstərdim ki, mənim ad günü hədiyəm Vilayət Eyvazov olsun. Ümid edirik ki, şəhidimizin əmanətinin arzusu tezliklə reallaşacaq. Bu arada biz də bütün şəhidlərimizə Allahdan rəhmət diləyir, onların əmanətlərinə uzun ömür, can sağlığı arzulayırıq. Mən istərdim ki, mən tortumu şəhid general Polad Həşimovun anası Səmaya ana ilə kəsim və mən böyüyəndə polisim olsun istərəm. Mən istərdim ki, mən Vilayət Eyvazovla görüşüm. İnşallah. Amin. Mən istərdim ki, mən ad günü hədiyyəm Vilayət Eyvazov olsun. Ya Allah, deyim mən böyüyəndə polisim olsun. İnşallah. İnşallah biz inanırız ki, Cənab Nazir şəhidimizin övladını qəbul edəcək və onun arzusunda ona yardım edəcək. Cənab Nazirimiz sevə-sevə bu igid balanı qəbul edəcək, onun arzularını, istəklərini dinləyəcək və ümid varam ki, inşallah bu balamız böyüyəndə, polis peşəsini seçəndə ona elə leytinant və yaxud da baş leytinant rütbəsini Cənab Nazirimiz şəxsən təqdim edəcək. Mən buna inanıram. Var olasınız. Təşəkkür edirəm.